vaxtları söylədiniz ki, biz insanları zahirdən göstərdikləri qədər tanıyırıq da. Belə bir fikir var və bir çoxları deyir ki, geyim əxlaqın göstəricisi deyil. Bunu deyənlər var. Hər şey ölçüsünün kənarında olanda o qədər vulqar görünməz. Yəni, nə olursa olsun, hətta elm belə. Amma çox sıra dışı olanda, yəni o ölçülərdən çox kənara çıxanda, onda təbii ki, insanların diqqətini cəlb edir. Əgər bir şəxs bununla diqqət cəlb eləmək istəyirsə, yəni o geyimlə diqqət cəlb eləmək istəyir, bir müddətdən sonra, yəni insanlar bir dəfə, iki dəfə göz görüb yorulacaq bir müddətdən sonra və o bitəcək. İnsanlar bağlı qaldıqca. Ələlxüsus bu, mən başa düşürəm, daha çox xanımlara aiddir o geyim məsələləri bizim cəmiyyətin içərisində. Xanım o nə qədər gizli qalırsa, bir o qədər cəzb edicidir. Elə şeylər var ki, onlar ictimailəşə bilmir. İctimailəşəndə eybəcərləşir.